Tamaşaçılar, salamlayıram hər kəsi. Xoş gördük. Bugün çox maraqlı bir insanın evinə qonaq gəlmişik. Daha doğrusu anasının evinə qonaq gəlmişik. Qeyri-adiliyi ilə hər zaman seçilib, fərqlənib, diqqət mərkəzində olub. Tamir, köməyinə ehtiyacım var. Qolum qırıldı, tortumuz çox ağırdı. İyidi ağaçları var. Biz hazırda zirəyə gəlmişik. Zirədə çoxlu iyidi ağaçları var. Mən də fikirləşdim ki, bunu yeməsəm, olmaz. Nübar idi, iyidən nübarı. Salam. Seyidcahan xala burada yaşayır. Xala? Doğrudan. Cavan qız deyil mi? Doğrudan. Seyidcahan xanım. Bəli. Eysə Seyidcahanın anası bu evdə yaşayır. Xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Mən deyərdim ki, neçə illərdir hasarsız ev görmürəm, ilk dəfədir. Təmir getirdim. Təmir getirdim. Sizsiniz, Seyidcahan xanım. Heç deyərsiniz, Eysə Seyidcahanın anasıdır. Mən deyərdim ki, bacısıdır. Necəsiz? Salam, salam, necəsiz? Eysə Seyidcahanın bacısı, Seyidcahan xanım, necəsiniz? Sağ olun, siz necəsiniz? Xoş gəlmişsiniz, gələn ayaqlarınız var olsun, Allah işlərimizə qulaq versin, sizə can sağlığı ver, güc versin ki, bizləri başa çıxasınız. Amin, amin. Siz burada niyə yaşayırsınız, tək qalırsınız burada? Mən plana getdik, Kubinkada. Mən köçdüm bura, bəli, amma kendi Bələnçik köçmüşəm, Bələnçik almışam buranı. Uşaqlarım remont eləyəcək, kömək eləyəcəklər mənə. Mən işləmədən pensiyonerəm. Bəli. Qızlarınız kömək eləyəcək. Bəli. Mən deyirəm ki, anama, bizim anamın evi amerikansk evdir. Çünki Amerikada çəkər qoymurlar axı. Ki, hamı bir-birini qəşən görsün. Ona görə hasarsız, hələ ki hasarımız belədir. Mənim anamı da Allah qoruyur burada mələkləri ilə. Gidək evə baxaq mı uşaqlar? Eysə Seyidcahanın anası, yəni özünə oxşuyur, həm üz baxımından, həm də ki, kompleksiz, rahat, budur, olanın budur, nədən çəkinəcəm deyə. Gəlin, uşaqlar. Bax belə, gəlmişik bura, zirəyə, zirədəyik, Eysə Seyidcahanın anası gildə. Əslində, hər şey yaxşı idi, müsahibə verirdi və birdən tərsliyi tutdu. Müsahibə vermirəm, dedi, çəkilmirəm, dedi. Yola gətirəsiniz. Gələr yavaş-yavaş belə yola gətirərdi. Anam burada tək qalır. İndi bu yaxınlarda bir tanışlar da vardı, Səliyanı. İndi onlar gediblər, biz də gedib gəlirik. Anam da özü də gedib gəlir şəhərə, amma hələ ki, tək qalır. Siz Bakıda yaşayırsınız, yoxsa Amerikada? Amerikada da yaşayırıq, indi Bakıda, hal-hazırda Bakıda yaşayırıq, amma gedib gəlirəm də. Amma çox qala bilmirəm Amerikada, darxıram. Gidək içəri. Axşam saatlərdir, oturmuşuq hamımız buradayıq. Eysə Seyidcahanı gözləyirik. Qurbanəli bəy hələ gəlib çıxmır. Baxa görək nə vaxtda özünü çatdıracaq. Hava soyumağa doğru gedir. Birazdan bura isti olacaq. Kamera, hara gediriyiz? Biz, biz. Seyidcahan xanım. Yoxsa yox. Mama səni çox istəyir axı. Mən ayqqabılarla, maşından düşmüşəm, ayqqabı bağlamamışam. Bura bir zirə kəndir, də zirə kəndir. Olmamsa zirə kəndir. Bəli. Mamaya sayənizə. Deyəsən, Günay gözə gəlir. Deyəsən, Günay gözə gəlir. Maşallah, nə gözəl pirojaları hazırlamışsan. Əllərini sağ ol. Buyurun.
belə boş qab atın Ramalın ayağının altına. Ramal, necəsən? Misal, gəl bə. Misal gəlib, xoş gəlmişsən. Misal gəlib. Boğuldum, Eza xanım, boğuldum. Allah canları sağ eləsin, hazırlayan əllərə necə var olsun deyirəm. Humayi mənim Azərbaycan səsində tələbəm idi. Dünən zəng vurur ki, mən Eza xanım Təbrizdən gəlmişəm, sizə sovqat gətirmişəm. Eza xanım, mən sizi görmək istəyirəm. Doğum günümdə də gəlmişdi bura. Doğum günümdə məni görə bilməmişdi. Amma elə bir təsadüfən çəkilişimiz bu gün bura düşdü. Dedim, Hümayən, sabah gələrsən zirəyə. İndi bu günləri bunun qohumları sağ olsunlar, Hümayəni gətiriblər. Vüsal da tanıyırsınız, Vüsal mənim. İstedadlı, qürurlu, özünü heç vaxtı əyməyən, gözəl səsli ifaçımız. Ramal da ki, ələ düşmür də. Ramalın Elzanın əlini tapa bilər. Çünki Ramal mənim bilirsiniz, Ramalımdır, o mənim həmsə. Elza xanımın ilk mahnısı da məni millət tanıyıb. Mən necə gəlmədim bura? Görsən, halaldır. Heç çörəyi itirmir. Ona görə həmişə sənin çörəyin olacaq, sənin görməsin olacaq. Həmişə sən hündür ağac başından baxacaqsan alçaq ağac altında olanlara. O hündür ağacdan mən də baxmazsam. Amma bir ağac nə qədər bağlı edirsə, başın aşağı salır. Sən başı, düzdür, hündür olsan başı aşağı salırsan, o balaca ağaclar var, qalıblar elə ağaclar. Elə onlar baxa-baxa qalacaqlar sənə. Çünki sən doğrudan da qabiliyyətli, bax, misal. Mən Hümayəni niyə görə mən Hümayəni çox istəyirəm? Hümayəni o qədər sadə, o qədər tərbiyəli. Mən sizin videonuza baxdım, dəhşətə gəldim. Ağlayırdınız ki, mən davam eləmək istəyirəm, amma davam eləyə bilmirəm. Bəs bir dəqiqə mən burada dayanmalıyam. Dayan görüm, nə oldu o məsələnin axırı? Danışarıq da, sonra danışarıq. Davam eləməlidiniz Azərbaycan səsinə. Niyə, elədim. Elə ağladınız, belə... Orada toylara qadağa qoydular, toylara. Sonra nəyəcək? Gedəmirəm. Siz nəylə dolanacaqsınız? Elə bilə, bu dəfə Parsabaz şəhərində getmədim, ancaq Tehran, Təbrizə, Ərdəblə toylara gedim. Bu sezon. Mən xoş edirəm Parsabat şəhərində, Hümayəni toylara dəvət edin, yaxşı. Yox da, gəlmişəm burada, ucə. Burada qalacaq. Buraya gəldin. Həmişə bizim məmləkətimizə gələn olanda belə fikirləşirəm ki, Eşad Xoseyn bir mahnısı yadıma düşür. Show business, show business, bura pul gələn bulaqdır. Yəni, bura yerləşməyiniz sırf pul üçündür mü? Yox, yox. Pul üçün deyil. Mən burada kebab yiyirəm. Pul çox şeydir, amma hər şey deyil insan üçün. Bu sədaqət, istiqanlıq. Deyir, hər yerdə qaynayıb qarışdın elə obaya, ora vətəndə. Amma sən o videondan o qədər təsirlənmişdin. Çox adam narahat oldu, bəli, mən özüm deyilə. O, özümü öldürəcəyim, duaqlamaqdan qutardım. Yəni, atam, anam qoymadılar, ya ətrafımdan çəkilmədilər. Ona görə ürəyim patlıyor, ürək patlayanda da, hər şeydən duyanda son qoymaq istəyir hər şey. Xoşva gəldi bura. Yaxşı mağını mənə. Valla, deyərdim ki, quru bir yerdə nələr əkib? Mənim anamın evi plana düşüb. Anam üçün mən burada bu evi elə bil ki, biz Allah yetirdi. Anam kənd şəraitini çox sevir, əkib becərməyi. Və inşallah yaxın zamanda qırmızı inşaat şirkəti var ki, onlar mənim anamın bu köhnə bir, necə deyərlər, köhnə deyəndə köhnə deyil, amma ki, təmirə ehtiyacı var olan bağını. Qısa bir zamanda təmir edəcəklər. İnşallah, yəqin əgər qismət olar, elə sənin verilişini də görərlər. Mən sadəcə, özüm, şəxsən mən belə yeri çox sevirəm. Fikirləşirəm ki, belə yer hələ ki, nə yaxşı təmir olunmayıb, burada bir klip çəkək. Elə mi? Klip çəkək, fotosesiya edəcəyik burada. Klip çəkək, bir layihəmiz var bizim bu evinə. Necə deyərlər, yarımçıq ev, belə deyək də. Çünki bilirsiniz ki, bu yaxında mənim bir şehrim var idi, adamsız evlər. Dolu villalar ki, var, adamsız qalıblar. Elə evlərdənsə belə evlər yaxşıdır ki, təmirə ehtiyacı var, amma içində nur üzülü, gözəl bir insanlar mehribancasına yaşayırlar. Gözəl, hər zaman işıq gəlir o evdən, nur gəlir, torpağına baxır, torpağını əkir, becərir. Ona görə indi qırmızı inşaat şirkəti Nur xanım var, Nur xanım. O şirkətin, necə deyərlər, nümayəndəsindəndir. Onlar buranı gözəl şəkildə təmir edəndən sonra mən istəyirəm ki, elə yaxın zamanda sənin verilişin vasitəsilə görəcəksiniz ki, burada əsər əlamət qalmıyor. Çox gözəl bir burada, gözəl bir ev olacaq. Buranı siz almışsınız mı? Anamla, anam üçün mən almışam, hə, krediti almışam. Neyirəm, anam bayırda qalmış, anamın evi söküldü, mən də aldım da ödəməklə. Bu vermədilər bəs evi sök Ev sökülüb, hələ ki, onun yerinə ev tikilir də. Bura bağ evi kimi istəyir. Sizin evini sökülənə ama çoxlu pul verilir. Sən
ona göre Lexus aldın sen özbe. Yani Lexus. Nömrəsi 555. Lexus maşın maşallah. Maşallah, sevinirəm. Əziz tamaşaçılar, bu arada mən təşəkkür etmək istəyirəm Bahar xanıma, Bahar Xatun salonundan. Saç düzümü və makyajıma görə çox sağ olsun. Ezi xanımı da, mən də o... Çünkü içeri kaçıram. Dedi ki, bayaqları ən böyük tənqidçim oğlumdur. Nəyi tənqid edirsən? Çox şey var, bunu danışsam da görür. Bir saat danışma. Özü bilir də, özü bilir. Özü bilir, nəyi? Mənim burada müdafiəçiləm, nəyi? Onun sənətəsində bəstəkarlıqdır. O elə gözəl musiqilər yazır ki, başqa artıq şeylər hərdən eləməyə ehtiyac olmur. Məsələn, şiirlər yazır. Yaxşı yazdıqlar da var, orada elə şeylər var ki... Yozur da cəmaat, cəmaat gözür.
Bəlkə də başqa ölkədə yaşasaydıq, normal qəbul olunsaydı, mən də qəbul eləyərdim. Amma burada elə şeylər var ki, eləməli deyil də. Onda nə edirsən? Bax, məsələn, internetdə, Instagramda yayılır şiir. Oxuyursan, onda nə edirsən? Zəng edirsən mamaya? Zəng eləmişəm. Dəfələrdə böyük davalarımız da olub. Hətta... Sonradan, görə mənim başqa adamlarla davalarım olur. Vallahi. Hətta mən bıçaqla davaya getmişəm, həmin adam gəlmir. Rama, gözəm belə deyir, Rama. Vallahi gəlmir. Gözəm, gəl buna. Olub da, getmişəm Səməd Uruğun bağında gözləmişəm, gəlmir. Gəlsəydi bəlkə də mən orada. Qan tökərdim, sonra sən özümü necə bağışlayacaqdın? Mən? Ona görə elə şey var ki, mənə görə keçmə, adama keçmə. Günah məndə deyil axı, günah səndədir ki, sən elə sözləri... Olmur axı, necə mən ürək var, hissiyat, elə şey olur. Yo, düzgün deyil, sən... Mən robot deyirəm axı, mən necə bildirim? Yo, düzgün deyil, sən düzgün eləmirsən axı, sənin anan dahidir də. Yəni ki, musiqiləri o qədər gözəldir ki, onları eləməsə ehtiyac yoxdur da, yəni onsuz da sözləri... Tamam, bu düz deyil, xarş edirəm. Nə qədər küsur qalırsan? Abacan, abala gözləndir. Əslində, yaxşı deyə, orada şeylərinin məna da var. Xoşsa, hər adam başa düşmür, ona görə... Adamlar üçün yaşamıram, mən Allah üçün yaşayıram, düzdür. Adamlar üçün yaşayıram, mən yaxşı adamlar üçün. Yəni, başa düşməyən adamlar üçün niyə yaşamalıyam ki, düzdür? Ona görə də, mən yenə deyirəm ki, mənim oğlum olub heyvanların qorunmasında mən konsert... Yəni ki, konsertə gəlirdi bu və daim evə ki... Yəni ki, sən də ayda konsert verdi, cəmaat çox danışır, biz əsəbləşirik, onlara nə qədər biz başa salaq. Sonra mənim konsertimdə Ələkbər səhnədə skripka çaldı. Konsertdən sonra məni sən nə dedin yadındadır, dedin, ana, nə yaxşı konsert sənin konsertin oldu, mən fəxr elədim ki, mənim anamın, bu konsert mənim anamın konserti oldu. Eysa xanım, etdiyiniz hansısa bir addıma görə peşman olmuşsunuz mu sonradan? Heç bir zaman mən səhv addım atmamışam ki, və ona görə də peşman oldum. Hətta belə, bilirsiniz necə, ziyan tapmışam o işdən. Yenə də peşman olmamışam. Çünki nəyisə öyrənmişəm. Yəni ki, nəticə çıxartmışam. Həyatda elə bir ki, möhkəmlənmişəm. Deməmişəm ki, ay, görək bu olmazdı. Yox, demək o olmalıymış. Mənə hərdən elə gəlir ki, mənim kimi bir çoxlarına da. Siz şeirləri məhz gündəmdə qalmaq üçün yazırsınız. Qətiyyən elə deyil. Heç də gətiyən elə deyil. Gündəmdə olsaydı, mən belə kitabı, nəfis kitabı əlsəyə gətirməzdim. Dünya şöhrətli rəssam mənim şeirlərimə belə gözəl bir əsərlər, yağlı boyada əsərlər, necə deyərlər, çəkməzdi. Bax, mənim burada kitabımda mənim, deyim ki, oğluma da mənim şeirim var. Heç Ələkbər o şeiri bilir. Baxın, bax, mənim oğluma şeirim. Bilirsən. Sonra mənim anama da şeirim var. Bilirsən. Ələkbər, bax, sən heç bilmirsən. Bax, oğlum, bax, bu sənsən, bu da ki, həyat yoldaşım. Oxu bunu, bu şeiri. Sənin adında, sənin xəbərin var bundan. Bu şeiri oxu bir dənə. Möhkən. Oğlum, 30 il öncə cavan idim, ana oldum. Səni böyütdüm, igid oldum, ahıl oldum, sağ qolum. Səndədir yolum, sənsiz mən solum, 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 solum. Sol qolum, sol qolum. Allahdan arzum övladın olsun, nənə oğlum, qoca olum. Sən arzundur da, bu arzun ki, mən qoca olum. Bunu demirəm, xoşsa hər adam başa düşünürəm ki, axı gəlir nəticə nəyə gəlir ki? Məsəl üçün, mən də olub Ələkbər kimi demişəm ki, bacı, bunu yaz, aman çıxartma ya. Hələ bir özüncə yazatdı ora, deyib, hə, hə, hə. Sonra məsəl üçün, o çıxardanda kitab təqdimatı eləyəndə, tarix muzeyində olmuşdu. Çox adamlar mən dilinə işləyib gəlirəm. Bura necə yerdir? Biz şəhərdə doğulublara, böyüklə. Bir biz hələ bu tarix muzeyində olmamışdıq. Aydındır. Orada onlar gəldilər, marifləndilər. Əgər kimsə gəlirsə, mariflənirsə, gözləri açılırsa, yəni ki, bu xeyir vermək deməkdir. Onda mən dedim ki, Mən dedim ki, mən səhv eləmişəm. Məndən bacım üzr istəyir. Mənim dəfələrlə mənim bacım məndən üzr istəyir ki, bacı, mən səhv olmuşam, sənə hücumlar çəkmişəm. Onlara görə mən səndən üzr istəyirəm. Hansı şiir sizi daha çox belə məşhurlaşırdı? Məşhurlaşırdı deyil də, daha çox dillərə düşür. Deyim də sənə, bax, uşaq vaxtlarımdan gedirdim Şairlər Dərnəyinə, yazırdım. Mənim dəftərlərim də var evdə. Sonra elə oldu ki, mən dahi texnikuma qəbul oldum, ailə qurdum, konservatoriya, belə, qayğılar, belə, belə. Elə bir şeir yazmağımı açmayım, qoymuşdum kənara. Sonra 2013-cü ildə mən bir dənə şeir yazdım, tək şeiri. Bu tək şeiri gördüm ki, çox böyük müzakirələrə səbəb oldu. Yəni, dedikləri tək verdi, səni verdi, məni verdi, ona verdi, sənə verdi. Tək qal, onunla, tək qalmazsan onunla. Bu da mən Allaha xitab eləmişəm. Bu bütün dinlərdə belədir və müsəlmançılıqda da belədir ki, sən Allahla danışanda tək-bətəkə danışırsan. Ona görə tək qal onunla, tək, tək qalmazsan onunla tək. Yəni, sən Allahla nə qədər tək qalsan, heç bir zaman tək qalmazsan. O sənə o qədər arzular verir ki, mən fəlsəfə yazıram, mən deyirəm ki, bəziləri düşüncəsizdir, bəziləri ümumiyyətlə kitabın iki hərfində anlamırlar ki, kitab nə deməkdir. Biz kitab görəndə az qalırıq ki, gözümüzə təpəyib bu kitabı ki, deyirəm, ay Allah, kitaba bax.
Mən həmişə özüm özümə dua edirəm, deyirəm ay Allah. Mənim ağlımı əlimdən alma, mənim ağıllı ağlımı daha da çox atkınan. Yəni bir insanı Allah cəzalandıran, onun ağlını əlindən alır, sonra onu cəzalandırır. Ona görə deyirəm ki, mən heç oğlumdan da incimirəm. Oğlum da nə olsun mən onu dünyaya gətirmişəm. Bu mənim oxucumdur. Bu oxucu onu o qədər başa düşür. Mənim məsəl üçün qızım başqa cürə başa düşür. Məsələn, qızımla oğlumun fikirləri tam fərqlidir. Rəhmə xanım, siz mənə deyin, şair xanımın sizin sözünüzü. Bəli. Mən incəsənət adamı olmasam da. Bəli. Mənim fikirlərim tamam başqadır. Ali şəxsiyyətlər, dahi şəxsiyyətlər sonradan kəşf olunur. Yəni biz ki barışacaqlar. Yəni bəli. Həmişə dahi insanlar öz dövründə qəbul olunmur. İllər keçəndən sonra onun qiyməti bilinir. Mən bir söz deyim. Hər kəsən hər hansı deyilən sözümü deyim, şeirimi deyim, oxunan mahnımı deyim, mahnımı deyim. Öz biliyi və qabiliyyəti səviyyəsində qəbul edir. Bəli. Şeir yazdı, başladılar onu cürbəcür, nə bilim, hərəsə bir cür qiymət verməyə. Yəni bu peşəkar şairə deyirik ki, biz bunu mühakimə edirik. Ürəyi istəyib qəlbinə gəlib, beyninə gəlib yazıblar. Siz elə yazardınızmı, Asim? Necə? Siz elə yazardınızmı? Mənim stilim bir başqadır. Adam var ki, mənim stilimi bəyənmir. Elə şair var ki, mən onu bəyənmirəm. Elə bəstəkarlar var, Ramalı deyir ki, həvəskar bəstəkardır. Amma Ramalın elə mahnıları var ki, mənim qəlbimə yatır, mən onu sevirəm.
Sevgin sənəm, sevdiyim. Əlifbəri çağır, Əlifbəri. Əlifbəri çağır. İlə deyil adam niyə pisitirsiz bilmirəm deyəm. Biriz deyə, təbii. Ələkbər, haradasan? Ələkbər. Sevdiyimi mən söyləməliyəm, sevgini sənə öyrətməliyəm. Qəlbi donanı əritməliyəm, isitməliyəm. Güllərə düşən şeyh bizim üçün, nəğmə oxuyan insanımız üçün. Vurur ürəyim tək onun üçün, tək sənin üçün. Kimin belə sevgilisi var? Dünya boyda ürəyi olsun, ömür boyu yanımda qalsın. Yarım olsun, canım olsun, kimin belə sevgilisi var? Dünyanın xoşbəxti mənəm bugün, səni çox sevirəm düzün. Keçikləri görürsünüz. Bəbəyim iki gözüm. Dararararinanam. Dünyama xoş gəldin mənim özüm. Sevəcəm, sevəcəm səni, sevəcəm əbədi sözüm. Kimin belə Elzası var? Sən də danış görüm. Əslində gözəl mahnıdır. Prosta sadəcə olaraq söhbət nədən gedir? Yəni kütləni, zövqünü körləyən müğənnilər, müğənniciklər çoxdur. Təəssüf olsun. Ona görə arzu eləyək ki, peşəkar musiqiçilərimiz səhnələrimizdə çox olsun. Yəni Elza xanım, həmçinin başqa bir bəstəkarlar, yəni müğənnilər ifa tez-tez eləsinlər. Onlara yer qalmasın. Onlara yer qalmasın. Biraz elə bir ki, tarazlıq yaransın. Onsuz da elə olur. Siz gənclər, bilirsiniz necə, bax deyirsiniz ki, indi misal üçün Ramal mənim mahnımı oxudu, həssiyyət nəğməsi. O, indi mənim mahnımdır deyənə demirəm. Misal üçün biz onu yazmışıq 2007-də siz yazmışdınız. 2008-də onu düzəltdiyi orasını biraz. 2009-da da start verdiyi çıxdı Elza xanımın. Bir balı. Ümumiyyətlə, biraz özünüz görürsünüz ki, iti danışan xanımdır. Şeirlərində çox vaxt iti deyir, musiqində də. Ona görə bəzilər deyir ki, Elza xanımı biz başa düşmürük, üzr istəyirəm. Elza xanım evlərinə getdi, bir neçə tanınmış müğənnilərimiz də orada oturmuşdu. Elza xanım deməli, həsrət nəğməsi artıq partlamışdı, hamı sevirdi. Birdən o müğənnilərimiz dedi ki, bəs bizə də belə Ramala ilə yaxşı mahnı verirsən, dedi ki, ay filan kəs, bir dənə mahnı var, buna qulaq az. Hansı ki, bu mahnı, inanın ki, indi deyəcəm hansı mahnıdır, çox xit olan mahnıdır. Gülistan xanım əliyəm. Gülistan xanım oxudur, mənə ayrılığı sən öyrətmirsən. Bəli, bəli, bəli. Bu mahnı mənə Elza xanım mənə təqdim eləyəndə həmişəki kimi yenə musiqi zövqün, duyumun hiss eləyirəm, amma təqdim edəndə o qədər tələsir, tez-tez. Çünki bu adamın ruhu belə mi? Mən oradan dəhtərləri götür, gəl bana. Mahnını məsələ çünki düşünmə ki, axtarmıram, düşünmə, amma ladı bilirsən də, düşünmə ki, soruşmuram, düppəniz oxur, farş oxumur, xarici oxumur, amma biraz iti. Hə, əyəqim belə bastaladım, gəl zıxandım, mahnını mənə verim, xayiş edirəm. Yanımızdakı müğənnilər də belə deyir, yoy, bu mahnı istəmirik. Bu mənim mahnı, dedim, görsünüz. Yenə o qəbul eləmək lazımdır, hiss etmək lazımdır Elza xanımı. Sonra onu Gülistan xanım oxuyanda Ramal məndən küsmüşdü. Mən, çünki o mahnını mən hazırlamışdım. Bir ara tapa bilmədim Ramalına. Gözlərimdə qurumur yaş, haradasan? Ələkbər. Harda qaldın ay qəlbi daş, de haradasan? Soyuyursan yavaş-yavaş haradasan? Mənə ayrılığı sən öyrətmisən, öldü qucağımdan ilişkimin ilki. Mən nələr çəkirəm, sənə nə var ki? Əridim qəm kədər içində, bil ki, mənə ayrılığım. Kədər içində bil ki, mənə ayrılığım, ayrılığım.
öğretmişsin, sen öğretmişsin, sen öğretmişsin. Bu mahalle vazgeçmeyi olar yok. Kalmakalın. Ortasında olursan hemşe bakmayarak... Bu günlerde yeni kalmakalından başlamışım. Günler, sen keyfim pozulub. Ola sizin verişten belki açıqlayalım mı? Ne kalmakalı? Demek bizim bu güzel ifaçımız var. Amerika'ya indi yollanıb. Elariz Məhmədoğlu. Verişlerin birinde Elariz Bey biri parodiya etdi. Ve çok berbat halda ifa etdiği mahalların üstüne mahallar ifa etdi. Ve ben de bir de musiqiçi kimi pis oldum, dedim belə eləmək olmaz. Bəs belə səsləri xahiş edirəm. Parodi edəndə də səhər tezdən özü səhər proqramındayıq. Səhər uşaqdan böyüyə hansı kanalı açsan, o musiqini eşitsən, beynində axşama qədər o qalacaq. Keyfiyyətli adamın da beyni pozulur, keyfiyyətsizin onsuz da beyni pozulur, musiqidən gedir söhbət. Ya dediyim söhbət. Mənim götürdülər bu sözümü. Yani ayıbdır ki, belə jurnalistler müğənniləri müğənnilərə qırdırırlar, söydürürlər, ağzına gələni danışdırırlar, milləti qıcıqlandırırlar. Səhər mən oyanmışam, Elariz artıq öz iradını bildirib, cavabını verib. İndi mən də bir musiqiçi kimi baxıram ki, yəni ki, ayıb olsun jurnalistlərə ki, o Elariz orada, o nə iş var məndə, mənim ondan nə işim var. Sadece olarak Amerika'da maşallah götürün öz şerh bölümünde toylarını okuyordu Amerika'da dekabrda da söyleyenlere de alkışlayır Elariz özüne yazılanları da alkışlayır yani bir dikkatle bakmak lazımdır bir musikçinin dediği sözü düzgün yanaşmak lazımdır peki özünü danışar Elariz özü ümumiyyətlə hansı cürə ifa edir hansı cürə təbliğ edir musiqini özü bilər mən onun etdiyi musiqlərə rəy bildirmək ümumiyyətlə mənə düşməz. Siz həm Elarizə yığın, biz Elarizlə video vasitəsilə danışaq Amerikada. Yəni ehtiyac yoxdur, telefon... amma düzgün anlasınlar yəni bizim fikirlərimizi. Mən Elarizə onu yaraşdırmadım ki, müsahibə öyrənmədən, mənlə əlaqə saxlamadan mənim ünvanıma onun fanatları dediyi sözlərə alqış yazıb, rəylər yazıb. Aa, yəni... Nəcəb, o elə deyil axı. Ama olur senin böyle isti açıklamaların olur. Elə qaynar bir xəbərləri verirsən ki, qalmaqalların ortasına düşürsən ki. Niyə? Yəni, bəlkə sənin jurnalistlərdən, mətbuatdan, sənin televiziya işçilərindən qaçmağın səbəbi budur. Qaçıram bir sürü niyə görür? Çünki olduğu kimi vermirlər mənim müsahibələrimi. Bəzilər adamı yalvara-yalvara çağırırlar. Elariz'i parodiya edirlər. Elariz'in illərlə oxuduğu mahnını götürüb söz yazıblar, belə oxuyurlar. Məsəl, Novxani bağladır, idəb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 ə
Gecdə saat 11-də verilişə baxan adam Elarisin tembrinin də lap qarışıq formasını təqdim edirlər insanlara. Dedim, bu musiqini heç olmasa körləməyin və ifasının səsini lap bir ədəb formaya salmışsınız. İfası da özünə əl qatıb ki, sən sənətkar haqqında belə sözlər deməyə haqqın yoxdur. Mən də sənətkarların içində bir daha demək istəyirəm ki... Elaris, necəsən? Ay, Elaris. Üzürlü sayın. Yaxşısan? Skype-da. Orada gün orta deyək. Canlı bağlantıya qoşulub Amerikada. Biz də mamamın bağındayıq, çəkilişdəyik. Ay, Elaris. Mənim üzümü görən ki, Matboy verdi. Yox, yox, verməz. Yox, Acıdaniyə gələk. Acıdaniyə. Görsən, maşallah, papağı başında, külün gəlində. Elaris müəllim eşq olsun sizə, salamlayırıq buradan sizi. Can, can, ayaq. Doğrudan. Niyə? Bəs sən özünmə, biz bir tədbirlərdə olanda, salamlaşanda, biz bir-birimizi belə tanıyırıq. Müsahibə çox müsahibə verə bilərlər, jurnalistlər çox söz deyə bilər. Amma siz düşünmürdüm ki, belənsi cavab verəsiniz. Hara gedirsən? Dramal başqa adamdır, görsən tərifləyir. Ver mənə telefonu, bir dənə zəmin. Yox, deyil Fırat deyil, deyil, bu deyil Fırat. Hə, bir dənə ver mənə. Elaris müəllim, salam, necəsiz? Hay, Elaris müəllim, hay. Masa bir dənə iyi hissə, danış bana, sən bu canım. Ramalı eşitmədiniz? Bir dənə ver mənə. Ramalı eşitmədiniz, Ramalı. Xiyabanda bana görə. Eşitmir, eşitmir, xiyabanda. Yəni, bu üzdən geleyim. Elaris müəllim, Ramalı sözlərini eşitdiniz?
Yox. Siz eşidirsən məni? Dedən geçsin bir dənə yerə də bir kafeyə. Biz çəkilişdəyik, Ramal Vüsal. Burada ATV kanalında. Yaxşı, keçdi. Vay. Eşitmirik Ramal ona görə. Mən dedim də xeyr. Ramal ayrı adamdır. Bizim bizdə belə bir şey var. Ramal ayrı adamdır. Yo yo, deyir Ramalı göstərmə yəni o qədər ki bizə artıq bir-birimizə qarşı. Biz burada çəkilişdəyik ATV kanalında. Fırlatdı, Ramal o yan elə. Sizin ümumiyyətlə adınızı çəkməmişəm. Ümumiyyətlə sizin haqqınızda heç nə deməmişəm. Sadəcə olaraq o jurnalist elə bir sual verdi ki, o montaj götürüblər canlı efirdə sizinlə mənim adımı qoyublar yan-yana. Sizə də səhər-səhər müsahibəvizə baxdım ki, tezdən oyanmışsınız. Jurnalist sizə necə cavab veribsə, siz də acıqlı cavab vermişsiniz. Və bu ölkədə yaxşı qarşılanmır. Nə mən tərəfdən, nə siz tərəfdən. Yəni, nə oldu, neçə illərdir bir sənətdəyik, siz məndən yaşda böyüsünüz. Mən durdum, birdən-birə sizə nəsə danışdım, sizə sataşdım. Bu mənim nə özümə yaraşmaz, nə musiqiçi kimi mənə yaraşmaz. Var, bala. Elariz, bala bir dənə mənə bax, Elariz. Ramal, bir dənə mənə bax, Ramal heç vaxt, Ramal. Heç vaxt qalmaqal sevmir. Özü də ki, mən doğrudan bilirəm, Ramal misal, hərdən biz verişlərə getmişik. Yox, sən də sevmirsən qalmaqal. Amma ki, mən sadəcə sənə yığdım ki, sən biləsən ki, biz səni çox istəyirik. Yoldaşıva da salam de. Yaxşı, orada fikir eləməyən, qəribliyidəsən. Fikir eləyərsən, ürəyin ağzıda. Brooklyn-dən salam deyərsən. Brooklyn-dəkilərə. Bura bacım, qəriblikdə yaşayan bütün həmiyyələrimizi. Mən deyirəm, tərcüməşmə, sənlə danışdım. Çox sevdiyi onlara salamlarımızı çatdırır. Yaxşı canım. Görürsünüz, hətta Elza xanım da telefonda Elaz bəy başa düşmüş. Yəni, ona görə düşünürəm ki, elə sözlər var ki, xahiş edirəm, heç kəs inciməsin. Bu musiqini Aygün bəylərin bir sözü var, deyir, bizə tapşırmayıblar, sizə tapşırmayıblar. Ona görə xahiş edirik, düzgün musiqiçilərin düzgün rəylərindən incimin. İncəyirsiniz də Allah canınızı sağ eləsin. Ramal, boş ver. Sən oxu, boş, yaz. Boş verirəm, deyirsiniz, niyə bu Azərbaycan musiqisi belədir? Adam ağzını açanda adamın üstünə 10 nəfər, 20 nəfər elə zəng vurur ki, çəkli qurur, dırağda dursan ki, bağışlayın, bu, ümumiyyətlə bu mövzuya toxunduq. Kimsənin şəxsiyyətinə toxunmuruq, kimsə musiqi haqqında ixtiyarımız yoxdur danışaq. Elariz bir musiqiçi, gitara musiqiçi kimi. Gitara musiqisidir. Mən ifaçı kimi danışıram, başa düşürsünüz? Mən onun şəxsiyyətindən işim yoxdur. Sadəcə olaraq xahiş edirəm, savadlı musiqiçilərimiz işləri ilə məşğul olsun, içi mən qarışıqda. Bundan sonra artıq pisə-pis, yaxşı-yaxşı deyən deyiləm. Niyə? Çünki bizdə yaxşı qarşılanmır bu. Deyən kimi, papama zəyin vururlar, anama zəyin vururlar, dostlarıma, qardaşlarıma. Deyilər, o kişi ilə nə işim var idi? Mənim əlbəttə o kişi ilə, mənim musiqiçi ilə işim ola bilər. Musiqiçi olmayan insanla mənim işim ola bilməz. Səhər efridir, mənə çağırıblar. Mənə deyirəm ki, orada hansı müğənni olacaq? Əvvəllər belə şey yox idi, indi soruşuruq. Çünki bəlkə meyxanaçı ilə Allah canlarını sağ eləsin. Adam danışmağa da qorxur ki, bir kəlmə söz deyəsən, deyəcəklər ki, nə olub meyxanaçılara? Heç nə olmuyub. Meyxana bizim sərvətimizdir, kökümüzdir. Sadəcə olaraq meyxanaçını çağırmışsan, meyxanaçı gəlib mənim etdiyim aranjmansı ilə iş görüb, özün oxumur. Söz yazıb, olur müğənni. Meyxananın bəs dadı duzu harda qaldı? Və yaxud elə bayağı musiqiçi çağırırlar ora ki, oxur. Səhər tezdən məni çağırıblar ora, Elarzın kopyasını çıxardıblar ora, ağzına gələn oxuyur. Musiqiçi kimi yerimdə, sonra deyir, Ramal şən deyil, Ramal pozitiv deyil. Ramal artıq kefi əla gəlmişdi, o başqa efirlərdən gedir. Gəlir yanında, evdə bütün günü bayağı dediyi musiqiçi yanında oturur, içində saxlayır, danışmaq istəmir. Bir kəlmə, bir cəmci söz çıxır, pax, jurnalistlər götürdü, elə formada aranjman eləyib yazırlar ki, sizdən gözəllərdən iraq. Səhər-səhər mənə də direktimə, nə biləm, telefonlarıma zəng gəlir ki, sən bunu yəni görərsən, mən sənin haqqında nə deyəcəm? İndi görməyəm sənin arxivi hardan tapın, çıxardın, tapın. Özümüz bir-birimizi biabır eləyəm millətə. Əziz tamaşaçılar, bugün yenə İz Kulinariya Seyid bəydən gözəl bir tort. Bizim masamızın üstündədir. O qədər dadlıdır ki, hiss olunur. Bax, bu gördüyünüz əslində şokoladdır, yeyiləsi. Nə qəşəkdir. Dadlıdır. Doğrudan, hə, şokoladdır. Dondurma tortudur. O qədər saxlamışıq ki, işıqda, projektorların altında. Biraz əriyib, amma olsun. Dadı yerindədir. Nə qədər ərisə də, heç belə...
necə suyu? Hə, gözəl. Uşaqlar, gəlin bir gözəl musiqi sədaları altında tortumuzu kəsək. İz qızlarıyla təşəkkürümüzü Seyircan xanıma yollandığınız torta görə sizə bir daha təşəkkürümüzü bildiririk. Tortumuzu kəsək. Şirin yeyin, şirin danışın. Bəli, ay maşallah, maşallah. Şirin yeyin, kökəli. Salam yetir can saran canlara, yaxınlara, dostu mehribanlara. Salam yetir canlar əziz canlara, canı candan ayrı satmayanlara. Gözəl Muğana dostlarım gedəndən gülər üzlü bu şəhəri tərk edəndən vətənimizin ağazlı qar yolunda gözüm qalandan azlı yar yolunda salam yetir can saran canlara yaxınlara dostu mehribanlara salam yetir canlar əziz canlara Çalan canlara, yaxınlara, dostu mehribanlara Salam yetir canlar əziz canlara Canı candan ayrı salmayanlara Əziz tamaşaçılar, diqqətinizə görə minnətdarıq gələn həftəyə qədər. Hələlik. Qarzalı sədası tutsun hər yanı Qəbrərdən çəkisin həsrət dumanı Ağzalı sədası tutsun hər yanı Qəbrərdən çəkisin həsrət dumanı Qoy adına düşsün gəlinli çağı Anacan yola sal sən öz balanı Qoy adına düşsün Hadi.